Dünən toy olan Tural Abbaslının şəhid qardaşının həyat yoldaşı Sona xanım sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Belə ki, izləyicinin verdiyi suallara əsəbləşən şəhid xanımı paylaşımına bu sözləri qeyd edib. Sizin kimi itlər çox ürəcək. Biz torpağa bir oğul, qardaş, əmi, dayı, həyat yoldaşı və ata verdik. Elə sizə inat, Rəbbim bizə güc-qüvvət verir. Hər zaman sizin kimi çürüklərin qarşısında sınmamaq, əyilməmək və məğrur dayanmağımız üçün. Sona xanım həmçinin toyda iştirak etməsi ilə bağlı mənfi rəy yazanlara, bəli, dünən Teymurdan mənə yadigar qalan qardaş payımın, Turalın qız toyu idi. Ailəlikcə hamımız orada idik. Teymurun istədiyi kimi, necə lazımdısa, evin böyük gəlini kimi də iştirak etdim övladlarımla. Mən bir Abbasovayam, Teymurun da sonasıyam, o evin də böyük gəliniyəm. Mən Teymuru təmsil edirəm, əlbəttə iştirak etməliyəm, çünki səbəbkar mənim candan çox sevdiyim qardaşım və sevimli zövcəsidir. Hər şey Teymurla planlaşdırdığımız kimi oldu. Əminəm ki, ruhu şaddır. Həmişə sənin adını uca tutacağıq, deyə cavab verib. Qeyd edək ki, könüllü olaraq cəbhəyə yollanan Teymur Abbaslı 12 oktyabr tarixində Hadrut uğrunda gedən qızğın döyüşlərdə şəhid olub.